Çox təəssüf ki, Azərbaycan xalqı hazırda bütün insani dəyərlərdən, mənəviyyatdan uzaq düşmüş hakimiyyətlə üz-üzədir. Müslüman Birliyi hərəkatının üzvü dindar Elgiz Məmmədovun verdiyi açıqlama məni dəhşətə gətirdi. İndi siz də dinləyəcəyiniz səs yazısından sonra əminəm ki, bu sözlər sizdə dəhşətə gətirəcəkdir. İlkincə xahiş edirəm. Bu videonu bəyənin, paylaşın, yayın ki, məsələ ictimailaşsın, daha çox insan izləsin. Azərbaycan hakimiyyətinin başında oturanlar, Əliyev rejimi hansı üzün, hansı əxlaqın sahibidir, hər kəs bilsin. Azad söz qanallarına abunə değilsinizsə, abunə olun ki, sizdən izlədilən bu kimi gerçəkliklərdən vaxtında xəbərdar ola bilərsiniz. Təxminən 1 ay öncə Məhsulman billi hərəkətinin üzvü, dindar Razi Hümmətovun Bakı Ağır Cinayətlər Məhkəməsində məhkəmə prosesi keçirildi və ona hökm oxundu və onun dindar yoldaşları ona dəstək olmaq üçün məhkəməyə gəlmişdi. Məhkəməyə gələnlər arasında Dindar, Elgiz Məmmədov da vardı. Polislər orada onu həbs edirlər və məhkəmə qərarı ilə bir ailə həbsə göndərilir. Və bu günlərdə həbsdən çıxıb verdiyi açıqlama dəhşət yaradır. O bildirir ki, Məhkəmə qarşısında onu həbs edən polislər polis bölməsinə aparırlar və onunla çox normal rəftar edirlər. Yemək, içmək, qida ilə təmin edirlər. Namaz qılmasına şərait yaradırlar. Bir gün sonra məhkəməyə çıxarılır və məhkəmə onu 1 aylıq həbsə məhkum edir. Amma həmin ərafədə məhkəmənin həyatında başına polislərin yaxınlığında, yanında, nəzarətində başına Qara torba keçirilir. Bir avtomobila yerləşdirilir, mindirilir və tanımadığı, bilmədiği bir yerə aparılır. Başında torba, onu döyürlər, onu təhqir edirlər və görün başqa nə edirlər. Həllə hər şey orada olub da, yəni mən etmirəm, məat fərhadır. Olub, belə şalvarımız, xırdıqları pedrazlı ediblərl. Qalmışı olub ki gənrlərə almışam. Yəni deyirəm ki, yəni inxanlığa, inxanlığa, ya insan insana bunu eləməz. Bəli, bu Elgiz Məmmədovun öz açıqlamasıdır. Azərbaycan dindarına, Azərbaycan vətəndaşına qarşı bu cür əxlaqsızlıq, zorakılıq, təcavüz edənlər kimlərdir? Polisin gözü qarşısında başına qara torba keçirib, oğurlayıb bir bilinməyən bir yerə, binaya aparıb orada işkəncə verənlər, təcavüz edənlər Kimlərdir? Daxili İşlər Nazirliyi idi mi? Onun daxilindəki xüsusi dəstədirmi? Yoxsa dövlət tərkibəsində xidmətinin tabeliyində olan xüsusi dəstədir? Yoxsa birbaşa Prezident İlham Əliyevin, Prezident aparatının, Fuad Ələsgərovun vəsait adiyyəti şəxslərin tabeliyində olan qeyri-rəsmi bir qulumdur ki, bunlara heç kəs bata bilmir, batmaq istəmir. Yəni hər kəsdən üstün bir silahlı və quldur dəstəsidir. Bu mafiyadır. Azərbaycan mafiya dövlətidirmi? Mafiya mi Mafiyamı idarə eləyir Azərbaycanı? Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.